Birinci Vice-Prezident Heydər Əliyev Fondunun Prezidenti Mehriban Əliyevanın təşəbbüsü ilə az təminatlı və digər həssas qruplardan olan ailələrə Dünya Azərbaycanlılarının Həmrəliyi Günü və Yeni İl Bayramı münasibəti ilə sovqatların çatdırılmasına başlanılıb. Heydər Əliyev Fondunun və Regional İnkişaf İctimai Birliyinin həyata keçirdiyi aksiya ölkə üzrə 100 minədək ailəni əhatə edəcək. Bura az təminatlı ailələrlə yanaşı sağlamlıq imkanları məhdud uşaqlar, 5 və daha artıq uşaqlı, Ermənistanın hərbi təcavüzü zamanı dəymiş zərərlər nəticəsində evlərini itirən ailələr daxildir. Ərzaq məhsullarından ibarət sovqatların vətəndaşlara çatdırılması mövcud karantin rejiminin tələblərinə əməl olunmaqla Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin dəstəyi ilə həyata keçirilir. Sovqatların paylanılması dekabrın sonuna dək davam edəcək.